Bu ilin son 6 ay ərzində şəhid ailələri və qazilərin sosial təminatı baxımından çox sayda işlər görülüb. Onların mənzil məişət şəraitinin yaxşılaşdırılması, avtomobillərlə təmin olunmaları, müalicə xərcləri, eləcə də digər sosial psixoloji addımlar. Bu fikirləri Prezidentin köməkçisi Şahmar Mövsümov yerli telekanalların suallarını cavablandırarkən deyib. Administrasiya rəsmisi bəzən hansısa məmurlardan qaynaqlanan çatışmazlıqların olduğunu və bunun təəssüf doğurduğunu qeyd edib. Ancaq sui istifadə halları da az deyil. Bir sıra sui istifadələr də mövcuddur. Elə hadisələr olur ki, təbii ki, onlar faciəvi hadisələrdir, amma eyni zamanda həmin faciələrdən sui-istifadə edən insanlar da vardı, təəssüf ki, və bu faciələrdən istifadə edərək hansı özlərinin məkirli işlərinə nail olmaq üçün istifadə edirlər və cəmiyyətdə də çaşqınlıq yaradırlar.